Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu ilin ilk ayında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən 453 min nəfərə sosial muavinət, 395 min nəfərə prezidentin aylık təqaüdü ödənilib. Konkret az xəbər verir ki, Nazirlikdən verilən məlumata görə, həmin dövrdə əhaliyə sosial muavinətlər üzrə ötən ilin müvafiq dövrünə nisbətən 7% çox olmaqla 90 min manat, prezident təqaüdləri üzrə 4% çox olmaqla 57 min manat ödənilib. 2024-cü ilin yanvar ayında 15 min sosial ödənişlərin elektron təyinatına başlanıldığı 2019-cu ildən 587 min muavinət və təqaüd təyinatı elektron sistem üzərindən proaktiv qaydada həyata keçirilib.